Qanunvericiliyə görə 5-dən çox uşaq doğub tərbiyə edən qadınlar çox uşaqlı ana hesab olunur. Uşaqların sağ olması şərti ilə bu hüququn yaranmasına səbəb olmuş uşaq, yəni 6-cı uşaq 1 yaşına çatanda ana üçün çox uşaqlığa görə sosial müavinət təyin edilir. Bu müavinəti ana uşağın 18 yaşı tamam olan ayın sonuna dək ala bilər. Hazırda müavinətin məbləği hər uşağa görə 55 manat təşkil edirdisə, 2022-ci ilin yanvarın 1-dən 70 manat məbləğində müəyyən ediləcək. Qeyd edilən şərtlərə uyğunsunsa, müavinətin təyin edilməsi üçün ailə tərkibi haqqında arayış və uşaqların doğum haqqında şəhadətnamələri ilə birlikdə yaşadığınız ərazi üzrə Dövlət Sosial Müdafiə Fondunun yerli şöbələrinə müraciət edə bilərsiniz. Müavinət təyin olunmasından imtina edilməsi barədə qərar qəbul edildikdə 5 gün müddətində imtinanın səbəbləri göstərilməklə müraciət edən şəxsə rəsmi məlumat verilir. Müraciət edən şəxsin bu qərardan inzibati qaydada yuxarı səlahiyyətli orqana və məhkəməyə şikayət etmə hüququ vardır. 5 və daha çox uşaq doğub, onları 8 yaşına dək tərbiyə etmiş qadınların fərdi hesabın sığorta hissəsində qeydə alınmış pensiya kapitalı əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatına imkan verdikdə sığorta stajından asılı olmayaraq. Bu pensiya təminatına imkan vermədikdə isə azı 25 il sığorta stajı olduqda yaş həddi hər uşağa görə 1 il azaldılmaqla yaşa görə əmək pensiyası hüququ vardır. Pensiya hüququ olmayan çox uşaqlı qadınlarda isə yaşa görə sosial müavinətin təyin olunması zamanı qeyd edilən güzəştlər tətbiq olunur. Müavinəti alan şəxs yaşayış yerini dəyişdikdə, yeni yaşayış yeri üzrə Dövlət Sosial Müdafiə Fondunun yerli bölmələri tərəfindən müavinət alanın haradan köçməsini göstərdiyi ərizəsi, yeni yaşayış yeri haqqında sənədlər əsasında onun əvvəllər qeydiyyatda olduğu Dövlət Sosial Müdafiə Fondunun yerli bölmələrinə müavinət işinin göndərilməsi üçün 3 iş günü müddətində sorğu göndərilir.